Ola bilər ki, Aksu rəisi Fəxrəddin Abbasovun cinayət prosesual məcəlləsi ilə bağlı tanışdığı yoxdur və yaxud da anlayışı yoxdur. Bəs prokuror ara baxır və prokuror görmür ki, bu qanun pozuntusudur, cinayət prosesual məcəllənin pozuntusudur. Kanalımıza müraciət edən Aksu rayon sakini Muqbil Qəmbərov bildirir ki, Aksu rayon polis idarəsinin iki polis əməkdaşı iki nəfər mülki şəxslə birlikdə onu xüsusi ittiham qaydasında ard-arda üç dəfə məhkəməyə verib və hər dəfəsində isə yetərincə dəlil olmadığından məhkəmə işi rədd edib. O əlavə edir ki, onun məhkəməyə verilməsinin səbəbi 20 il öncə bibisi oğlu Feyruz Zeynalovun ölüm işindən diqqətləri başqa yerə yayındırmaq və bu məsələni örtbastır etmək olub. Şikayətçi kanalımız vasitəsilə baş prokuror Kamran Əliyevə müraciət edərək bu məsələnin nəzarətə götürülməsini xahiş edir. Kanal 13 olaraq adı çəkilən şəxslərin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Şimdi müraciətim Azərbaycan Respublikasının baş prokuroru hörmətli Kamran Əliyevədir. Müraciətimin səbəbi isə mənə qarşı Aksu rayon polis şöbəsinin iki əməkdaşı Pusal Hüseynov və Rəhim Əhmədovla İki mülki şəxs əlbir olaraq Salaməddin Əhmədov və Ülvi Əhmədov xüsusi ittiham qaydasında Cinayət Məcəlləsinin 147.2 və 148-ci maddələri ilə xüsusi ittiham qaydasında məni Aksu məhkəməsinə ard-arda 3 ay ərzində 3 dəfə olmaqla məhkəməyə veriblər. Və məhkəmə heç bir faktın, subutun, dəlilin olmadığından hər dəfə bu qərarı, şikayət ərizəsin qərarı almaqdan imtina edərək icraata götürməmişdir bu işi. İndi isə hal-hazırda son günlərdə bunlar qərardan sakitləşməyərək təzədən Şəki Apellyasiya Məhkəməsinə həmin formada xüsusi ittiham qaydasından şikayət ediblər və mənə 3 il həbs istəyirlər. Mən də bu təziklərdən və mənə qarşı olunan hücumlardan bezərək öz yaşadığım və qeydiyyatda olduğum rayondan məcburiyyət üzərində qeydiyyatdan çıxmağa məcbur olmuşam. Mən hesab edirəm ki və belə düşünürəm ki, mənə qarşı olunan bu hücumlar və təziklər, hədə-qorxular Feyruz Zeynalovun qətli ilə bağlıdır. Belə ki, Urqaya Zeynalov, Feyruz Zeynalovun anası İddia edir ki, onun oğlu Feyruz Zeynalovu Salaməddin Əhmədov və onun yoldaşı Təranə Əhmədova onlarla əlbir olan Dursun Əliyev Zabul qətlə getiriblər. Bununla bağlı da cinayət işi açılıb, faktiki olaraq cinayət işi prosesi gedir. Bunlar cinayətdən yayındırmaq və mənə hədə qorxu gəlib, Urqaya Zeynalovu öz haqq işindən diyandırmaq istəyirlər. 76 yaşında qadını qorxuzmaq mənim vasitəm. Yəni, sənin qardaşın oğlunu tutacaq, həbs eləyəcək və sən bu işdən çəkinməlisən. Onlar hesab edirlər ki, biz bu işin təşkilatçısıyıq. Amma əsli həqiqətdə bunu kənd cəmaatı da bilir. Kənd cəmaatının danışdığı və dediklərinə görə təqribən 30-40 nəfərdən mən bu söhbəti işitmişəm ki, Feyruz Zeynalovu Təranə Əhmədova və Zabul Dursun Əliyevlə əlbir olaraq amansızcasına qətlə yetiriblər. Və bu gün də o Calar kəndində bunu danışırlar və bunu bilməyən Calar kənd sakini yoxdur ki, bu hadisə necə baş verib. Amma buna baxmayaraq Aksu rayon polis şöbəsi və eyni zamanda prokuroru işin həqiqətini üzə çıxartmaq əvəzinə dolayı yolla mənə Salaməddin Əhmədova şərait yaradıb, qanunsuz yollarla hədə qorxu gəlirlər ki, Urqaya Zeynalova əsas məqsədindən çəkinsin. Fakt olaraq ortalıqda görünür ki, əgər mən 2 il bundan qabaq çıxış eləmişəmsə, onların iddialarına görə mən onları təqqid eləmişəm, halbuki mən təqqid eləməmişəm, tənqidi yanaşmışam. Niyə görə həmin anda məni xüsusi ittiham qaydasında məhkəməyə vermədilər? Feyruz Zeynalova cinayət işi açılandan sonra məni məhkəməyə verdilər. İkinci məsələ isə ondan ibarətdir ki, Ülvi Əhmədov yalan olduğunu bilə-bilə məni ağır və xüsusilə ağır cinayətlə ittiham edərək Daxili İşlər Nazirinə ərizə yazaraq yalandan xəbərçilik etmişdir. Və bu işlə bağlı bir dəfə araşdırma gedib fakt öz təsdiqini tapmamışdır. Təzəlliyicə isə prokuraturan, baş prokurorun göstərişi ilə cinayət işi açılıb. Təəccüb doğuran məsələ ondan ibarətdir ki, bu işin araşdırılması Fusal Hüseynova həvalə edilib. Halbuki Fusal Hüseynov o şəxsdir ki, Ülvi Əhmədovla əlbir olaraq mənim 3 il həbsimi istəyib.
Bu nə dərəcədə düzdür? Burada hansı obyektivdən söhbət gedə bilər? Və qərəzsiz araşdırma. Bu şəxs mənə qarşı düşmənçiliyi açıq-aşkar ortalığa qoyur. Mənə 3 il həbs istəyir və qərəzli olduğu ortalıqdadır. Bununla bərabər eyni zamanda burada cinayət prosessual məcəlləsi kobud şəkildə pozulur. Yəni qanun ayaq altına atılır. Buna hüquqi nihilizm deyilir. Nə dərəcədə düzdür bir insan mənə qarşı qərəzli, düşmənçilik mövqeyi sərgilədiyi halda eyni zamanda işin araşdırılmasında həlalə olunur bu iş ona. Ola bilər ki, Aqsu rəisi Fəxrəddin Abbasovun cinayət prosessual məcəlləsi ilə bağlı tanışlığı yoxdur və yaxud da anlayışı yoxdur. Bəs prokuror ara baxır və prokuror görmür ki, bu qanun pozuntusudur, cinayət prosessual məcəllənin pozuntusudur. Burada heç bir obyektivdən necə olur bizim halbuki bizim Aksuray polis şöbəsində kifayət qədər savadlı, istedadlı, hüquqi savadı olan polis işçilər, təhqiqatçılar, müstəntiqlər dura-dura onları təyin etmirlər bu işlə bağlı. Əslində qərəzli, mənə düşmənçilik mövqeyi sərgiləyən Fusal Hüseynovu təyin edirlər buna bağlı. Və Azərbaycan Respublikasının baş prokuroru hörmətli Şamran müəllimdən xahiş edirəm və bu işi ciddi nəzarətə götürülsün, bizə qarşı olan qanunsuzluqları diyandırsın və bu işi obyektiv, düzgün araşdırsın.